Dediyiniz kimi köpdən. Köpdən çox əziyyət çəkirlər. Çox, olduqca. Onun qısaca bir izahatını verək, həm də nə istifadə edə bilərlər. Buyurun. Əslində köpü yaradacaq səbəblərin ən böyüsü elə insanın özünün istifadə elədiyi məhsullar və gündəlik həyat tərzi. Elə onu qovmaq da eyni şeydir. Yəni köpün aradan qaldırılması da insanın özündən asılıdır. Daha çox bəzən köp olunca müəyyən xəstəliklər ağla gəlir və həqiqətən də bir sıra xəstəliklər var ki, onlar özü köp yarada bilir. Buna aiddir öd kisəsi xəstəlikləri. Məsələn, hadisə ultrasəs müayinəyə gedib baxırlar. Öd kisə qatılaşıb, qalınlaşıb, durğunluq var. Normal formada deyil və s. Demək ki, normal axmasa, bu axacıqlarla gəlib bağırsağın fermentativ prosesləri aktivləşməsə, bağırsaq buna bizə düşən qidanı soruması sürətli olmasa, köp yaranacaq. Gün ərzində yaranacaq insana normal fizioloji olaraq hava yaranır və bu havanın daha çox bağırsaq divarlarından sorulur. Və bu bağırsaq divarı əgər normal şəkildə deyilsə və bunun üçün bir təkan yoxdursa, kömək yoxdursa, təbii ki, sorulma qalmayacaq. Və sorulma alınmadığına görə də bağırsağın aşağı hissəsi və yuxarı hissəsinə doğru bu qaz yığılacaq və sıxılmaya gətirib çıxardacaq. Tək öd kisəsi deyil, adicə qida borunun mədəyə keçən hissəsi var. O keçən hissədə çox adamda yırtıq və yaxud da biraz daha çox kardial çatışmazlıq var, yəni o girəcək hissəsində. Bir çox insanlar var ki, yeməkdən sonra yemək geriyə qayıtma kimi bir hiss olur, reflüks kimi, reflüks ezofagiti olur, yanma hissi ola bilir və yaxud da yeyən kimi həmən uzanır, eyni problem olur. Bu, yemək önəmli bir şeydir, çünki bizim dişlərimiz ona görə yaranıb ki, biz yeməyi normal sayaraq 16-18-ə qədər, hətta belə deyək, sayaraq çeynəməliyik ki, o mədə qida boruya lazım olacaq şəkildə keçsin. Çünki bizim həzmin fiziologiyası var. Bu 3 fazanı keçə bilsin. Amma biz daha çətin formada verəcəksə, bu mədə üçün də yük olur. Mədə öhdəsinə gələ bilmir, bağırsaq üçün yük olur. Bağırsaq öhdəsinə gəlməyəndə təbii ki, köp yaranacaq. Köpün əsas səbəblərindən biri də elə xroniki antral qastrit, reflüks ezofagit, öd kisəsinin iltihabı və qatlaşması və bunlar 12 barmaq bağırsağın xorası, iltihabı, eroziyası. Bəli, bulbit və s. Bəli, bunlar trakt boyunca nəsə problem olursa, bu iltihab varsa, mədəni bürüyən sellik azdır, divarı iltihablanır. Bu iltihab olacaq yerdə təbii ki, qidanın həzmi daha gec gedəcək. Lənk gedən qida normadan daha çox qalırsa, lazım olmayacaq yerlərdə, təbii ki, bu erkən çürüntüyə çevrilir və daha əlavə olaraq orqanizm gündəlik təbatından çox qaz yarana biləcək və köpün əsas yaradacaq səbəblərdən biri də balaca bir orqanizm olan həmin orqan ki, bizim çox işimizə yarayır, mədaaltı vəzidir. Mədaaltı vəzi, baxırsınız, əksər insan ultrasəs müayinəsinə xroniki pankreat əlaməti var, mədaaltı vəzinin başı, cismi, quyruğunun ölçüsündə bu qədər dəyişikliyi var. Bunlar önəmlidir və mədaaltı vəzi bağırsaqları aktivləşdirmək üçün fermentləri göndərən ən yaxşı nəql edici vasitədir. Və bu bəzən öz fermentlərini buraxır, lazım olmayan yerdə istifadə olmadığı təqdirdə mədaaltı vəzi özü öz fermentlərini istifadə edərkən kəskin pankreatit belə yarana bilir. Demək ki, bu üçlük daha çox önəmlidir. Öd kisəsi, mədaaltı vəzi, 12 barmaq bağırsaq, mədə bölməsi. Bunlar həzmə aid olan bir şeydir. Amma digər bir məsələ də var, bizim sinir sistemimiz. Məsələn, yemək yedikdə bir insan 3 gün qabaq olacaq bir prosesi fikirləşirsə, qəzet oxuyursa, oxuyux yeyir və oradakı sayı, yəni ilkin qidalanmaya, çeynəmə işini buraxır. Udqunma vaxtı eyni proseslər olsa, dalınca su içmə və yaxud da, çünki biz eyni anda həm nəfəs ala bilirik, həm qidalana bilirik. Bu çox maraqlı bir fiziologiyadır. Eyni vaxtda fikir dağınıqlığı olarsa, edərsə, bunlar hər biri qida borusunun aşağı sfinkterin aşağı hissəsinin təzyiqinə təsir göstərə bilir. Və bu təzyiqdən söhbət getsə, təzyiq bir havalanmış bir sahədən söhbət gedir. O havalanmış sahədə digər orqanları da sıxır. Bəzən biz ultrasəs müayinəsi həkimləri deyir ki, o qədər meteorizmi vardı ki, mən heç orqanları istədiyim kimi görə bilmirəm. Bu önəmli bir şeydir və bəzən meteorizm o qədər çox olur. Bəzən fikirləşirlər ki, birdən dalağımda problem var, qabırğamda problem var, böyrəyimdə problem var. Kürəklərə ağrı verir. Əlaqə tamamilə ayrı bir əlaqəyə gətirib çıxarda bilir. Orqanizmin birinci önəmli olan odur ki, hər kəsdə saat kimi, belə qeyd eləyək, böyük bayra çıxmalıdır. Yəni, nə ishal kimi yox, nə qəbz kimi.
Bu qidalanmadan asılıdır, su içməkdən asılıdır. Bizim bədənimizin əsas hissəsini tutacaq bir sudur. Bu su olmasa qida necə gedib çıxa bilər? Bu önəmli bir şeydir. Biz buna necə qoruna bilərik? Qeyd elədiyimiz kimi biz əslində tapmışıq necə qorunmaq olar. Çörək, xüsusilə ağ çörək, əla növ çörək məsləhət deyil. Həmçinin çörəyin ora biraz əlavə edin. İsti və əlvi vuranda yandıran çörək və bunlar təbii ki, bağırsağın divarın üçün bir yapışıqlıq yaradır. Oradan qaz, yəni qaz necə qovulsun ki? Yəni çöp olaraq da qalır. Hazır kraxmal içirlər də. Sonra qeyd olunacaq, məsələn, əgər günorta xəmir xörəyi yeyilibsə, dalınca yağlı və yaxud şirniyyat yemək olmaz. O biz yaxşı bir adət qurulub bütün dünyada. Falan yeməkdən sonra şirniyyat süfrəsi deyə bir şey yoxdur. O ayrıca bir qidadır. Ayrıca bir karbohidratdır ki, bizim orqanizmimizə düşəcək. Bəli. Elə bir ki, çörək yeyilir kartofla, dalınca da bir şirniyyat yeyilir. Bu bağırsaq necə köp olmasın? Mümkün deyil olmasın. Həmçinin necə şəkər yaranmasın? Bəli. Və bəzən olacağından daha artıq turşuluq neytrallaşa bilir. Mədə turşusu neytrallaşan vaxtı bu həzm prosesini necə axıra qədər apara bilsin? Onu gətirib qəbzliyə də çıxarda bilir. Kolitlər, kimə baxsan mənim kolitim var, qalxan bağırsağımda köndələn, enən və yaxud da həmçinin diz bakterioz var. Bunlar həmişə olacaq bir şeydir. Çünki bir orqanizmdə lazım olacaq bakteriya, lazım olmayacaq bakteriyalar bir vəhdət təşkil edirsə, o olmalıdır. Amma əgər patoloji vəziyyətə gətirib çıxartmaq isə insanın öz əlində olan bir şeydir. Məsələn, təbii məhsullardan qeyd edeyim. Propolisi məsləhət görürük ki, 2 flakondan artıq içməyin. Təbii ki, propolis içən adam qrip olmur, özünü həmişə tonusda hiss eləyir, sidik yolu infeksiyalarına azad ola bilir, özünü oynaqlarında olan ağrılar keçə bilir və başlayır ondan su istifadə etməyə. O da təbii antibiotik olduğu üçün neyinir? Lazım olacaq bakteriyalara da təsir göstərə bilir və disbakterioz verir. Bunu biz əsas çatdırmaqda məqsədimiz odur ki, filan qida təbiidir, bunu istədiyin qədər yeyə bilərsən. Belə bir şey yoxdur. Hər birinin öz normativində var. Biz suyu belə hamı standart 3 litrdə içəcək bir qanun yoxdur. Kimin çəkisi, bədəni nə qədərdirsə ona uyğun hesablanıb içilir. Və qeyd eləyək, bağırsaqda köpdən necə qurtula bilərik? Bütün bu deyilənlər qida rasionuna, səmərəli qidalanmaya əməl etmək, gün ərzində 5, 8, 10 kilometrə qədər hərəkət etmək, bağırsaqlar da heç olmasa hərəkət eləsin. Bağırsağın öz təmrinləri var, onu etmək lazımdır. Bəli. Hər səhər yuxudan duranda və axşam yatmamışdan qabaq bağırsaq da qoy rahat yata bilsin. İnsan var, yatır, bağırsaq hələ yatmır. Demirik, amma xəstə adamlar heç olmasa saat əqrəbi istiqamətində və əks istiqamətində gündə səhər durmamışdan qabaq 10 dəfə bax bu masajı eləsinlər göbək ətrafına. Bitkilərdən biz ən çox raziyana və cirəni məsləhət görə bilirik. Yeməkdən öncə daxilə qəbul edilməsi məsləhətdir. Qəbizliyi olanlara əlavə olaraq məkkəgülü məsləhət görürük, yəni karkade bitkisini. Və qeyd eləyərdim ki, bütün bunları istifadə edəndə arada fasilə verərək istifadə etsinlər. 14 gün istifadə etdi, bir həftə fasilə versin. Əsas həyat tərzi normala doğru gəlsin. Yəni hər hansı bir dərman və yaxud da dərman vasitəsindən